Salam. Uzun fasilədən sonra 365 saniyədə hər birinizi xoş gördük. Qarşımızda olan 6 dəqiqə 5 saniyə ərzində çox maraqlı söhbətlərimiz olacaq. Mətbuatdan danışacağam. Televiziyalarımızın günü güzaranı lap məşəqqətlidir. Ona görə məşəqqətlidir ki, nəinki yerindən duran, ayaq üstə düzgün dura bilməyənləri də gətirib salıblar televiziyalara. Əgər populizm xətrinə jurnalistika sıradan çıxarılacaqsa, ölkənin sürətlə inkişafını yox, çöküşünü izləyəcək. Siz elə bilirsiniz ki, çap mətbuatı boşuna mı sıradan çıxarıldı? Yox, əslə elə deyil. Yazılı mətbuatın qəzetçiliyin məhv edilməsinin arxasında duran əsl məsələ ondan ibarət idi ki, hər kəs yerindən durub özünə bir sayt açsın və nə istəyir, nə qədər istəyir ora material yerləşdirsin. Bu tip saytların nə korrektoru var, nə redaktoru, nə baş redaktoru, nə də şef redaktoru. Vədən əvvəl vecil qoyanlar özünə jurnalist deyirsə, vay bu mətbuatın halına. Mətbuatda at oynadan bu reçetlər deyəsən, ağaclar kimi tozdan mayalaşırlar. Çoxalırlar, çoxalırlar. Və bu çoxluq çox dilxora. Yaxşı, başa düşdük. Bəs bizim bu televiziyalara nə gəlib? Hə, tamam, unutmuşdum. İndi televiziyaların baş redaktoru yaxud da rəhbəri olmaq üçün Əli Babanın 40 quldurundan biri olmaq lazımdır. Əli Baba demişəm, adamın 40 quldurundan əlavə 3 ədəd vüqarı var özünün olmasa da. Nəysə, İngiliz bayrağı kimi türklər Rus arasında qalan hörmətli, möhtərəm, dırnaqarası mətbuat şiflərin dili ilə desək, Azərbaycan mətbuatının axsaqqalı, müəllim, yox, müəllim ziyalılara deyirlər. Hər nəysə, Əli babamızın vüqarlarından söz salaq. Mətbuat və televiziya radio şurasını bildik, onların adlarında televiziya olsa da, özlərinin televiziyadan əlaqələri yoxdur. Yaxşı yadıma düşmüşcən, bu jurnalistlərə verilən evlərdə televizorlar verirsiniz, yoxsa necə? Verməsəz yaxşıdır. Başladıq. Vüqar nömrə 1. Siz bilirsiniz ki, orada şərtlərdən biri 10 il fasiləsiz əmək stajı olmasıdır. Lakin təqdim olunan əmək kitabçalarına baxarkən müəyyən şübhələr doğurur. Məlum olur ki, biz o sorğuları alanda insanlar var ki, 5 il, 10 il işləyibdir. Bir gün belə onlar qeydiyyatdan keçməyib, onların əmək stajı getməyibdir. Əbə, niyə ağlamırsın? Axı biz qanmırıq, sən nə danışırsan? Akşı, onsuz da jurnalistlər binasında kimi istəyirsinizsə, ona da verirsiniz də. Bu nə həncamət, bu nə təntəlaşdır. Belə xırda işlərin başını buraxın geçsin. Siz axı daha böyük işlərlə məşğul olursunuz. O bina ki var. O bina yeganə binadır ki, orada yaşamaq üçün ölmək lazımdır. Mənən ölmək lazımdır. Jurnalist kimi, qələm sahibi kimi ölmək lazımdır. Çünki o əllərdə qələm tutmaq daha mümkün deyil. Evin havasındandır ya da binanın Xəzərdən gələn suyundan bilmirəm. Ancaq nə hikmətdirsə deyilənə görə oradan ev sahibi oldunsa, qələm sürüşür. Əllə tutmaq da olmur. Gələk vüqar nömrə 2-yə. Deyək ki, lap Əli babanın işi başından aşıb daşır. Bəs bu köməkçi vüqar Əliyev hara baxır. Toliki efirə buraxmaq nə deməkdir? Məyər ölkədə qadın-qız azlığıdır ki, azlıq arasında qalmışıq valla. Daha doğrusu bu azlıqlar bizi hər tərəfdə mühasirəyə alıblar. Çox uzatmadan keçirəm vüqar nömrə 3-ə. Bu həmin vüqardır ki, soyadı Rəhimzadədir. Mətbuat şurası deyilən adı var, varlığı yox olan qurumun idarə heyətinin üzvüdür. Hansı tədbir oldusa birinci vüqar müəllimi verirlər qabağa. Qışqırmağa yaxşı səsi var. Elə ATƏT-in 2013-cü ildə keçirdiyi tədbirdə də papağımızı yerə soxmuşdu. İki sahil adlı qəzetin də baş redaktorudur. Sahillərdən birini bildik. Bəs ikinci sansıdır. Olmaya bu da öz ağası kimi iki başda oynayır. Oynamaq demişkən, siz hələ də bu Billur restoranında yenə də damını vurursunuz. Məndən inci mi neyə? Azərbaycan jurnalistikasını sizlər bu günə qoymuşsunuz. Məhv eləmişsiniz. Başına kəndir keçirdib, o qapı sənin bu qapı məmurun diləndirmişsiniz. Üstü başı tozun içində, əyin başı yamaq olan bu mətbuatın yamaq adamları siz gətirib, mətbuatımızı yamaq gününə qoymuşsunuz. Əgər bu mətbuatı söhüş obyektinə çevirməkdən məmnunsunuzsa və bu dildən anlayırsınızsa, onda deyirəm, məni bu yazıma görə tutanı söymüşüm.